هل قطعت شكرا؟ لا. من يمسك؟ تاتي ما تسويش تنعرف جنيه ديرم بجون بالغ اليوم بالغ استيادم كي تندرده olsun ama تندرمز ده yoktu تندر اصلا ده düzelde bilir miyim? İçmen tendirde çörek yapma abim. Bilmiyorum, şimdi koyup bakım, görüm. O hazır tendere neticede işimize yarayır mı? Eğer işimize yarasa... Hiç ben tendir işletmemişim, yani tendirde iş görmemişim. Öyle, buna var ki. Ben bilmem, tendirde ben hiç iş görmemişim. Yani hiç çörek de yapmamışım. Ne şimdi de ben öyle yemek. Ama her şeyi göre görür yani. Ha, demeli bakacağım orada. Tendir olsa, zaten geleceğim. Tendir olsa bir tane, yani serferli kıymetli bir tane tendir alacağım. Buyurun. Olsa yerinde giydirsen de ağzı dar olmasın tendirin. Bakmışam bu tendir düzeltenlere internette. YouTube'da bakırım. Ağzı dar olanlar mesela bir mal çetin gelir. Belki de asan da mal çetin gelir. Ağzı biraz geniş olsun. Onda da işte bakıyorum ki daha marketlerde zaten da görürüm ki o ağzı genişti. Geniş olanlar da daha yaxşı işləmiş. Yozda qazmın hazırlatdı. Əgər elə bir olsa... Sən orada bir olsa şəkilini atarım, baxarsın. Bunu olmasın, yanında öyle bir günlə alırdı. Hələ bələcəsini yana alırıq. Sonra onsuz da biz orada təndir dikməliyik orada. O yayda gələndi. Ha, deməli, əsas məsələ bugünkü blogumuz izləyicilər balıq. Ən çox balıq deyilər. Qış yeməyi olduğuna görə, qış mövsüm başladığına görə. Olsa balığın kebabı neyini? Biraz da kızardık. Fertli suda. Tahmin ne kadar balık? İsteyerdim uxa ile ama uxa almayacak bu defa. Çünkü uxanın gerek biz zakaz edip o baş taraflarından ayrı ayrı da olur. Onu eliyor o da kalsın gelemiyor. Gelen dedi gözümüze bakalım. Balık. Balık tahmin ne kadar? 4 kilo olsa olur. Ne balığı alacaksın? Bakalım da göre sivec balık ne varsa da. Yəni, sümüyü çox olan balıq olmasın ki, yəni, sazan... uşaqlar da yiyə bilsin də, çətini çəkməsin. Mən ya karp, ya sazan baxarım da, görün nə var. O, sən bir balıq alardın. Karp. O balıq da dadlı balıq idi. Ya, ha? Sazan. Hə, o, yadıma çıxıyor onun adı. Şey. Baxarım şeydə, Xəzər balıqdır özü də. Nəsə, Xəzərin balıq. Biraz dadlı balıqdır. Yox, Xəzərin balığı düz daha doğrusu dadlı olmur. Əsas Kür, o Kürdən gələn axar çaylardan, rayonlardan gətirirlər, orada görmüşdüm o günləri. Elə təsəvvür, elə təxminən nəzərimə tutmuşdum ki, balıq menüları istəyirlər. İndi görüm, baxaram orada. Balığı yazdım, təxminən orada baxacağım da 4 kilo harısa belə. Sonra bir də təndir alacağım. Axar marketdə də var. Təndir, baxmaq lazım. Lazımdır. Tendere bakmak lazımdı. Sonra ayrı... Çörek pişireceğim. Eğer tendere gelse, görme alındırabilsem eğer. Eve nasıl lazımdı başka? Başka? Kıradık. Ha, o hırda vermiş. Vermiş. Ha, hırda vermiş. Ne lazım? Hırda vermişim.
1 kilo alındı. Açığından yoxsa açığı? 2 oyunu alındı. Xırda-xırda var. Xırda yarmışdın. Sonra. Bugünkü çəkiliş üçün bu kifayətdir. Sabah çəkiliş üçün də sabahlardır. Yəni sabah istəyirəm, kalbasanı çoxdan istəyirlər. Kalbasanın ədvası da var. O dəvə də demişik, rəylər artıq 500 keçibdir həmən kalbasa üçün, ev kalbasası üçün. Mal ətindən. Ötən videomuzda toyuq ətindən eləmişdik. Mal ətindən həmən o kalbasanı tam real şəkildə. Sabah vejetaları 1 kilo yuxarısı 1 kilo test edirik. Çünki onun biz o kalbasanı hələ birinci dəfə edirik. O ədvalarını, Moskvadan gələn ədvalar yoxdur onunla. Və sələ, bunu getdim mən. Bu nədir? Rəhli qız. Rəhli qız? Hə, mağabiz qız. Çəkin, çəkin. Gülüz, mən nə gəsiniz bu ya? Mən gəzərəm. Mən gəzmək istəyirəm. Get, get, hazırlaş, get, gəzir, gəlir. Sadəcə 12. Mən də gəzmək istəyirəm. Mən şey aldım da. Sahi qırış qalsın. Mən bir kibar istəyirəm. Su yox deyə? Bir kibar. Parka çıxsın, parka gək. Mən istəyirəm, mən necədirəm. Mən necədirəm. Kim də sürpriz alımsa gəlir, dəmə? Ya, mən necədirəm. Yaş, git, anə də gəlirsin, gedir, gedir.
Salam dostlar, kanalımıza xoş gəldiniz. Dostlar, bugün bir çox tamaşaçıların istəyi ilə balıq qızartması hazırlayacaq. Bir də balığın kebabını hazırlayacaq. İki cür balıqdır. Xanı balığı, bir də ki sazan balığıdır. İlk öncə balıqlarımızı təmizləyək. Dostlar, balığın pulunu tam təmizlədikdən sonra balığın rənginin göyçə çıxmağını istəyirsinizsə, baxın, bax belə, baxın da, təmizlədikdən sonra bax, qara kiri görürsünüz də. Baxın, təmiz, bıçaqla sıyırmalısınız. Bax, balığın kirinə baxın dostlar. Pulunu təmizlədikdən sonra görün necə kiri var. Çörəyin xəmirini qatırıq, undur, 2 qaşıq mayadır, 3 dolu qaşıq, duz, bir də içdi sudur. Olsa ilk dəfədir ki, mən təndirə çörək bişirəcəm, yəqin ki, yaxşı anlar.
Dostlar, süd çörəyinin də xəmirini qatmaq istəyirəm. Onu da təndirdə bişirəcəm. 3 dolum əlbəki undur. 2 ədəd yumurtadır. Ev şəraitində yumşaldılmış 200 qram yağdır. Mən doğramışam xırda-xırda. Bir stəkən süd, bir stəkən su. Sarı köftə vura bilərsiniz. Qida boyası da vura bilərsiniz. Mən bugün sarı köftdən istifadə etmişəm. 2 stəkən də şəkəri südün içərisinə tökürük. Həll edirik. Bir dolu çay qaşığı maya. Götürmüşük. Az olsa biraz da su götürəcəm. Başlayıram az-az süddən sudan tökdükcə xəmirimizi yoğurmağa. Thank you.
Balamızın quyruğunu kəsirik. Aralarına toz vururuz. Balığı oradan-buradan çırtırıq. Üzəri üçün tomat, duz, yod, acıda mən duruya vurmuşam. Thank you.
dostlar, mənim də birinci səfərimdir. Dəfə idi ki, həyatımda mən təndirə yaxın gedirdim. Çörəyini qoyuram. Dostla, bu da ilk dəfədir. Yapışır, bırak, yapışmıyor. Dostlar, balığın birini kebab elədik, birini isə qızardırıq, onu da qızardacağım. Balığın birini qızardıram. Sudur, soyuq suya un tökürəm. Sıyıq halda olmalıdır, hörrə deyilir. Onu kimi duzunu yaxşı tökməliyik. Təxminən 4-5 qaşıq duz tökürük. Yotunu tökürük. Sıyıq halına saldıq. Balığımızı doğruyuruq. Sacımıza yağ götürürük. Balıqlarımızı hörrənin içinə tökürük. Çıxardı, baş üzərinə tökürük.
Yağımız şimdi. Böyle pişsin, bağlı.
Dostlar, süt çörəyimiz alınmadı təndirdə. Nəyə görəsə alınmadı, duxovqada bişirəsi oldum. Bu da bugünkü əziyyətin sonu. Dostlar, bəyəndisə kanalımıza dəstək olmağı unutmayın. Yeni videolarda görüşmək ümidi ilə hələlik. Dediyimiz kimi bu təndirdə alınmadı. Sobada bişirirəm. Üzərinə fincir vururam. Dostlar, təndirdə alınmadı süt çörəklərimiz. Sobamda bişirdim. Çox kövrək süt çörəyimiz çıxdı.